Marneoli Belediyesi'nin Cereteli kəndində kombinləşdirilmiş mini idman meydançasının tikintisi devam edir. Yerli sakinlerin qeyd etdiklərinə görə idman meydançasının tikintisi onlar üçün bir yenilikdir. İdman meydançası uşaqlar üçün tikilir və buna görə də uşaqlar çox sevinir. Bu çox yaxşı addımdır. İstəyirəm ki, tikinti işlerini daha tez bitirsinler. Orada həm oynayacağıq, həm də məşq edəcəyik. Mini idman meydançasının tikintisi çox yaxşı addımdır. Uşaqlar da sevinir. Yeni nəsil üçün çox əhəmiyyətli olacaq. Çox xoşumuza gəlir. Meydançanın tikinti işlerini Intertexnolog şirkəti icra edir. İdman meydançası kombinləşdirilmiş və müasir standartlara cavab verəcək. İcra edilən işler üçün yerli büdcədən 74 min lirə xərclənəcək. Marneoli meriyasından verilən açıqlamaya görə cari ildə bələdiyyədə kombinləşdirilmiş 4 mini idman meydançasının inşası planlaşdırılır. Marneolis Meriya Mizan Ümertulad Muşov Cansağı Marneoli Meriyası məqsədyönlü olarak idman sahəsində bir çox layihələr həyata keçirməkdə davam edir. Hal-hazırda isə Cereteli'de mini idman meydançasının tikintisi gedir. Layihə yaxın günlərdə sona çatacaq. Sözü gedən layihə üçün yerli büdcədən 74 min lari ayrılıb. Meydançanın tikinti işlerini isə Intertexnolog şirkəti icra edir. Meriya cari ildə bələdiyyədə kombinləşdirilmiş 4 mini idman meydançasının inşasını planlaşdırır. Hal-hazırda isə Təkəli və Xocorni kəndlərində də idman meydançası inşa edilir. Hər iki kənddə də layihələr sonlandırılmaq üzrədir. Çinvalinin İvan Emaçabeli adına Dövlət Dram Teatrı Marneoli Bələdiyəsinin Mədəniyyət Mərkəzinin səhnəsində Qurban Səidin Əli və Nino romanının üzərində qurulmuş Əli və Nino tamaşasını izləyicilərə təqdim etdi. Aktyor və aktrisalar Əli və Nino sevgisini səhnədə bir daha canlandırdılar. Tamaşayak və Mokartli qubernatoru və yerli özün idarə etmənin rəhbər şəxsləri tamaşaçılarla bərabər baxdı. Mən bütün Mədəniyyət Nazirliyinə, Georgi Leonidze adına Gürcü Bədii Muzeyinin Rəngarəng Gürcüstan layihəsinin dəstəyinə görə və Çinvalinin İvan Emaçabeli adına Dövlət Dram Teatrının rejissoru Qoça Kapanadzeyə və bütün aktyor və aktrisalara ürək oxşayan təqdimata görə minnətdarlığımı bildirirəm. Çox yaxşı bilirik ki, Əli və Nino Qurban Səidin romanıdır. Bu əsər Qafqazın Romeo və Cülyetasıdır. Bizim hamımızı sevgi birləşdirir. Mən bir daha kollektivə öz təşəkkürümü bildirirəm və müvəffəqiyyətlər arzulayıram. Spektakli. Tamaşa yüksək səviyyədə təşkil olunmuşdur və aktyor və aktrisalarda öz işlərində peşəkardır. Bildiyiniz kimi, spektakl Əli və Nino romanının üzərində qurulmuşdu. Əsər Gürcü və Müsəlman gəncin bir-birinə olan sevgisindən bəhs edir. Sevginin düşməni çox olar deyiblər. Bildiyiniz kimi, Təhsil, Elm, Mədəniyyət və İdman Nazirliyinin dəstəyi ilə həyata keçirilən rəngarəng Gürcüstan layihəsinin çərçivəsində Qurban Səidin Əli və Nino əsərinin Çinvalinin İvan Emaçabeli adına Dövlət Dram Teatrının aktyor və aktrisaları Marneoli Bələdiyəsinin Mədəniyyət Mərkəzinin səhnəsində canlandırdılar. Tamaşanın rejissorluğunu isə Qoça Kapanadze edir. Sevinirəm ki, tamaşa izləyicilər tərəfindən böyük marağa səbəb oldu. Əsər ölkədə baş tutan mədəniyyət proseslərinə milli azlıq nümayəndələrinin inteqrasiyasına əlverişlilik yaradır. Ağbulaq Bələdiyyəsinin Göda İctimai Məktəbində Gənc Avropalı Səfirlər Gənc Fermerlər Mərkəzində Avropa İttifaqı haqqında təqdimat keçirdilər və ümumi dəyərlər mövzusunda müzakirələr apardılar. Gənc Avropalı Səfirlər 10 Gənc Fermerlər Mərkəzində görüşlər keçirəcək. Görüş onların ilk uğurlu əməkdaşlıqları nəticəsində baş tutdu. Gənclər Rütveli'də üzüm yığımı prosesində iştirak edərək kömək etmişdilər. Bu dəfə isə Gənc Avropalı Səfirlərə mərkəzin üzvlərinə Gürcü gəncləri üçün Avropa İttifaqı tərəfindən dəstək olunmuş imkanlar haqqında təhsil mühitində ümumi aktivliklərin planlaşdırılması barədə məlumat vermə imkanı verilmişdi. Bu məqsədlə layihə 2016-cı ilin iyununda Gənc Avropalı Qonşular Şəbəkəsi yaradıb. Layihə çərçivəsində açıq applikasiyaların 3-cü raundunda 500 ədək gənc seçilib. Gənc Avropalı səfirlər onlayn və dialoq aktivlikləri keçirəcəklər.
Gənc Avropalı səfirlər Ağbulaq Bələdiyyəsinin 10 gənc fermerlər mərkəzində görüş keçirəcək. Məqsəd isə həmyaşıdlara Avropa İttifaqı tərəfindən dəstək olunmuş imkanlar haqqında təhsil mühitində ümumi aktivliklərin planlaşdırılması barədə məlumat verməkdir. Layihəni Avropa İttifaqı maliyyələşdirir. Layihə UNEYBOR İSTİS'in təşəbbüsüdür. Bu layihə 2016-cı ildən başlayıb. Gənc Avropalı səfirlər həmyaşıdları ilə bu cür görüşləri tez-tez keçirir. Onlar bu yolla Avropa İttifaqının gənclərə etdiyi təkliflər haqqında məlumat verirlər. Am etapze qoqus tetsos munisipalitetçi Eurokavşiris proqramı da finansəbiz. Biz hal-hazırda Göda İctimai Məktəbində şagirdlərlə görüşürük. Layihə çərçivəsində daha 10 mərkəzdə görüşlərimiz olacaq. Məqsəd isə qeyri-formal təhsil vasitəsilə müxtəlif məsələlərlə əlaqəli onlar arasında fermer təsərrüfatı, ixtisas inkişafı, karyera planlarında məlumatlar verək. İstəyirik ki, onlar məktəbi bitirdikdən sonra gələcəklərini daha asan şəkildə qursunlar. Bizim hər ay başqa-başqa məktəblərdə bir və ya iki dəfə görüşümüz baş tutur və müxtəlif məsələlərə toxunuruq. Bizim bugünkü görüşümüz Avropa İttifaqı və Avropa İttifaqının gənclər üçün etdiyi təkliflər haqqındadır. Layihədə həm şagirdlər, həm də tələbələr iştirak edə bilər və şərtdir ki, Avropa İttifaqı və təkliflər haqqında məlumatları olsun və ingilis dilini bilsinlər. Bu cür görüşlər şagirdlər üçün çox əhəmiyyətlidir, çünki bu görüşlər vasitəsilə bir çox yeniliklər haqqında məlumatlar əldə edirik. Bundan başqa formal təhsil kimi həm də qeyri-formal təhsil bizim üçün çox önəmlidir. Layihə vasitəsilə təcrübə əldə edirik.